Sevgilisi yaşasın deyə sevgililər günündə sevgilisinə qaraciyərini bağışladı. Duyğu dolu bu gözəl addım Türkiyənin İstanbul şəhərində yaşayan Esra adlı xanım Ömər adlı sevgilisinə sevgililər günündə qaraciyərinin 75%-ni verdi və sevgilisini həyatda tutdu. Bu gün eşitdiyim, duyduğum ən gözəl xəbər idi. Maşın alanı gördüm, ev alanı gördüm, qızıl alanı gördüm. Kamyonla gül çiçək aparanı da gördüm. Bu saydıqlarımı pulu olan hər kəs eləyər. Amma canından can verə bilmək hər insan işi deyil. Halal olsun o şəxsə ki, sevgilisinə can olur, həyat olur. Sevərkən mala, pula, mülkə aldanmayın. Sizə həyat verə biləcək, sizə can ola biləcək insanı sevin. Allah onların da kömək